Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik Xırdalan şəhərində. Kristal Abşeron yaşayış kompleksində orijinal çotaqlı bir mənzili təqdim edirik. Qubçalıdır. Girişdə solda belə bir sanitar qovşaq var. 60 kvadratdır. Burada belə bir mətbəxi var. Mətbəxin qarşısında balkonudur. 16 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Burada belə bir yataq otağı var. Kristal Abşeron 1 yaşayış kompleksi köhnə bazarın qarşısı. Ən böyük proyektlərdəndir. 2 otaqlı proyektlərin ən böyük kvadratı olan proyektdir. Burada isə belə bir geniş qonaq otağı var. Bu mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.